İstədiyim yalnız səni sevmək idi. Səninlə bərabər bu sevgi dünyasında savaşmaq idi. Sadəcə xoşbəxt olmaq idi. İstəyirdim ki, sevgi dünyasında xariqələr, gözəlliklər yaradım. Amma sanki çarxəfələk durdu mənim qəsdimə, vurdu ürəyimdən sənin vasitənlə. Viran etdi ülvi bağların, cəhənnəmin odunda bilə-bilə. Bütün arzu diləklərim kül oldu. Sanki sevən ürəyim öz nəbzin unutdu, donduraraq ətrafda aləmi. Qaraldı ağ səhifələr üzərində öz mürəkkəbin dərc edən qələm. Axı nədən insanlar bu qədər nankor olur? Axı müqəddəs sevgi fələyin əlçatmaz ulduzudur. Axı nədən insanlar bu qədər ucuz və cılız olur? Öz nəfsinə hakim durmadan deyir mən deyil. Şeytanın tilovudur. Axı bu bəşər üzrə bütün sirlər Allahın hikmətidir. Bəndələrin kələyi deyil. Müxtəsər. Madəm ki, bu sevgi xəyanət bəhrəsi ilə verəcək var, artıq sənin müqəssir qəlbin axirətin qəm-qüssə avazında edəcək tərənnüm. Qəm-qüssə avazında edəcək tərənnüm.